İnsanlıkla alemi heyran eden insan, biçarelerin müşkülün asan eden insan, saillere miskinlere ihsan eden insan, ihsanını halvet gece pünhan eden insan, deryayı kerem bab-ı reza kimdi? Ali. Bu gecə Əmir Əl-Möminin dünya ilə vidalaşdı. Bu gecə ümmətin yetim qalan gecəsidir. Bu gecə Allah istəyib ki, biz gələk, Əlinin vasitəsi ilə gedək Allaha yalvaraq. Bikə ya Allah da, bi Əliyin deyək, Əliyə xatır istəyək ki, Allah bizə baxsın, bizim dualarımızı qəbul eləsin, bizim tövbələrimizi qəbul eləsin. Bikə ya Allah, bikə ya Allah, bikə ya Allah, bikə ya qədri eyləmiş ömrüdə xəta yar ürək sözün deməyə eynirəm həya yar Thank you.